Canlı bağlantılarla devam edelim. Her iki həmkarımız hazırdır. Həm Nurani İbrahimli, həm də Mədinə Həmidova. Ölkə gündəminə dair hər ikinizin vacib və gündəm mövzuları olan məsələlər ətrafında fikirləriniz var, məlumatları təqdim edəcəksiniz daha doğrusu. Nurani, sənlə başlamaq istərdik. Ötən ay Azərbaycana 136 mindən çox turist gəlib. Bu da ötən ilin analoji dövrü ilə müqayisədə 42%-dən çox bir artım deməkdir. Təxminən 50%-ə yaxın bir rəqəmdən söhbət gedir. Turistlər ən çox hansı ölkələrdən gəlibər? Ətraflı olaraq səndən eşidək. Bir daha hoş gördük hər birinizi. Bəfə, mən həm də eyni zamanda bu ilin 3 ayı ərzində ölkəyə gələn turistlərin sayını da nəzərinizə çatdırmaq istəyirəm ki, bu sayda 369.072 nəfərdir. Bu da əlbəttə ki, 2022-ci ilin müvafiq dövrü ilə müqayisə apardığımızda 50%-dən çox bir rəqəmi deyir. Bu da o deməkdir ki, artıq koronavirusdan sonra bir çox ölkələrlə turist gəliş-gedişi bərpa olunub. Bəs bu hansı ölkələrdir? Ümumiyyətlə, ölkəyə gələn bu turistlərin də ən böyük qismi hansı ölkələrdən gəlir? Bunlarla bağlı istəyirəm ətraflı məlumatı da bizə Dövlət Turizm Agentliyində sektor müdürü Nicat Abbası məlumat versin. Nicat Bey, hoş gördük sizi. Hansı ölkələrlə biz turist gəlişimizi artıq tamamilə bərpa eləmişik? Daha çox Azərbaycana bu sayda gələnlər hansılardır, yəni turistlər? Hər vaxtınız xeyir. Ən çox ölkəyə gələn 10 ölkə arasında daha nəzərə çarpan rəqəmlər Rusiyadan, Türkiyə, İran, Gürcüstan və Hindistandan gəliblər. Bundan əlavə Pakistan, Özbəkistan, Qazaxıstan, Səudiyyə Ərəbistanı və Birləşmiş Ərəb Əmirlikləridir. Bu ölkələr arasında iki ölkənin çıxma şərtindən İran və Səudiyyə Ərəbistanından başqa digər 8 ölkədə artıq 2022-ci ilin birinci rübü ilə müqayisədə kifayət qədər artım var. Daha çox nəzərə çarpan artım Rusiyadan 79%, Türkiyədən 30%, Hindistandan gələnlərin sayında 5 dəfədən çox artım vardır. Ümumi bundan əlavə, belə deyək də, biz həm də müqayisəni pandemiyadan əvvəlki dövrlərində aparırıq. Pandemiyadan əvvəlki dövrlərə müqayisə etdikdə, daha dəqiq desəm, 2019-cu illə mən müqayisə etsəm, bəzi ölkələr var ki, artıq bərpa prosesini yekunlaşdırıb və 2019-cu ilin birinci rübü ilə müqayisə etsək, faiz artımı müşahidə olunur. Bu ölkələrə daxildir Hindistan, Pakistan, Özbəkistan və Türkiyə. Hindistandan artıq və Pakistandan 50%-dən çox artım müşahidə olunur pandemiyadan əvvəlki dövrdən müqayisədə. Türkiyədə artıq 15%-dən çox artım vardır. Sağ olun, təşəkkür edirəm ətraflı məlumat üçün. Bir daha qeyd edək ki, bu ilin 3 ayı ərzində ölkəyə gələn turist sayının eyni zamanda statistik məlumatları nəzərinizə çatdırdıq. Koronavirusdan öncəki dövrünə müqayisələri biz apardıq. Bu sahədə çatdıracaqlarımız hələlik bu qədərdir. Sözə sürük xəbər mərkəzimizə. Çox sağ olun, Nurani, təşəkkür edirik.